Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdim edirik. Xırdalan şəhərinin tam mərkəzində. Orta mərtəbədə yerləşir. Üçüncü mərtəbədədir. Gözəl bir mənzildir. Üç otağa düzəlmə bir mənzildir. Girişdə sağda belə bir sanitar qovşaq var. Burada belə bir mətbəxtdir. Əşyalı satılır. Burada belə bir qonaq otağı var. Onun sahəsi 62.5 kvadratdır. Tam mərkəzdə yerləşir. Burada belə bir detski yataq otağı var. Qarşıda balkondur. Zaldan balkona çıxışı var. Belə bir balkonu var. Bir xoşçudur. Burada ise böyle bir başka yatak otağıdır. Mənzilin qiyməti, onu da hatırladım, kupçalıdır. Bina tam kupçalıdır. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.